insan axınını qadağalarla yox, cəlbediciliklə yönəldirlər. İki zolaq o tərəfə, iki zolaq bu tərəfə keçmək üçün biz gedib metroya düşməliyik. Qaya gələndə qayına sıçan bir şey oldu. Düşürlər dağımıza, qovurlar fırlanıb düşüb təzdən, aşağıda gözləri yoxdursa təzdən gəlib yanaq. Yol hərəkətinin təşkilində reyd keçirməklə, yəni məhz problem həll olunur. Sistematik yanaşma lazım. Yəni bu insanlara da ictimai nəqliyyatı, müntəzəmliyi təşkil olunsa, mən inanıram ki, bəli, bir çoxları bu avtomobillə, öz şəxsi nəqliyyat vasitələrindən bura gəlməyəcək. Səki qutardı, çıxmalıyıq yola. Salam dostlar, bugün yenə də sizinlə Bakıdayıq, Bakını gəzişirik və bugün biz daha bir problemli bir yerdən danışacağıq. Bugün biz 20 yanvar dairəsindən danışacağıq. Bax, bu videoda. Ümumiyyətlə, 20 yanvar dairəsi təxmin olaraq keçən ilin ortasında salınıb və burada sadəcə o vaxt sovet tipli ölkələrə tipik olan böyük bir sadəcə dairələr salınmışdır. 70-ci, 80-ci illərdə bura Qızıl Ordu meydanı adlanırdı və burada dairənin ortasında abidə də var idi, sovet ordusunun abidə idi. 20 yanvar dairəsi əslində böyük bir əhəmiyyət daşıyır, çünki buranı şəhərin şimali girişi adlandırırlar. Xırdalan, Sumqayıt, bax, Quba Xaçmaz istiqamətdən gələn bütün nəqliyyat vasitələri, bütün sərnişin axını gəlir. Məsələn, 20 yanvardan başlayır şəhər istiqamətdə hərəkət eləməyə. Ona görə burada böyük bir axın var. Taksilər var burada dayanan, sizi 20 Sumqayıta, Xırdalana aparan taksilər var, digər aralara aparan taksilər var. Yəni burada bir sıra məsələlər var ki, hansılar ki, kompleks cəhətindən həll olunmalıdır və konkret olaraq problemlər nədir, çıxış yolları nədir? Bax, bu videoda bununla danışacağıq. Bugün mənim də yenə də bir qonağım var. İndi sizə onu təqdim eləyəcəm. Deməli dostlar, bugünkü qonağım isə Arzu Süleymanovdur. Bəlkə də görmüsünüz onu İnsan Yolunda Şəhər səhifəsində. Arzu həm özü də urbanistika ilə son illər ərzində aktiv maraqlanır, velo idmanla maraqlanır, yol hərəkətinin təhlükəsizliyinə böyük bir diqqət yetirir. Xüsusi kurslar da keçir bu barədə. Yəni belə deyim də, bir mütəxəssis kimi bax bu gün məhz onu çağırmışam ki, çünki biliyi var. Çox sağ ol ana, dəvətə görə minnətdaram. Sağ ol gəldiyin üçün. Deməli, əlbəttə, ilk növbədə bu dairə Azərbaycan xalqının, yəni bu abidə, bu məkan Azərbaycan xalqının yaddaşında bir çox da qara bizim günlər kimi yadda qalsa da, amma mübarizəmiz buradan başlayıb, belə deyək. Və bu abidə həqiqətən özündə böyük bir məna kəsb edir. Lakin ictimai məkan olsaydı, daha gözəl olardı. İnsanların bura gəlib getməyi, bu abidən arxa fonu, yaşıllıq bir, balaca da olsa bir park salınsaydı, çox gözəl olardı. Bu 20 yanvar meydanı yoxsa dairəsidir, yoxsa... İndi dairəsi kimi göstərilibdir və burada da, belə deyim, fikir versək, ictimai insanların daha çox hərəkətinə təşviq edən amillər var ki, burada ticarət mərkəzləri var, velotrek var, aşağıda digər bizim ictimai məkanlar yaradılıbdır, amma onlara əl çatanlıq, effektivlik, ora tez, rahat, təhlükəsiz çatmaq təmin edilməyibdir. Və əlbəttə ki, nəqliyyat xaosu, səssizliyi. Yəni, burada təəssüflər olsun ki, bunlara riayət olunmayıbdır. Burada özdə Bakının girişi sayılır. Hə, şimali girişi, şimali girişi sayılır. Bakının şimali girişi. İstəyirəm, qısa olaraq da deyim ki, bəs həmin o vaxt, təxminən 2006-2007-ci illərdə nə vaxt ki, kütləvi avtomobilləşmə başladı bizim şəhərdə, bizim ölkədə, o vaxt böyük bir layihələr var idi ki, Bakının bir çox dairələrini, nə bilim, yol qovşaqlarını falan yenidən qurmaq, orada əlavə körpülər salmaq, tünellər tikmək. Çünki intuitiv bir həll idi ki, yolun buraxılış qabiliyyəti azdırsa, biz onu artıraq və problemlə həll olunsun. Elə həmin layihə çərçivəsində, o vaxt Nəqliyyat Nazirliyi buna hazırlamışdı. Həmin 20 yanvar dairəsində körpü salındı, tünel tikildi ki, bir il bu işlədi mən səhv eləmişəm, bir il işlədi. Bu da elə urbanistikanın əsas prinsiplərindən irəli gəlir ki, siz daha çox yol qovşaqları, yol şərəti keçirsiniz maşınlar üçün, daha çox maşınlar cəlb edirsiniz, daha çox həmin
infrastruktura daha çox istifadəçi cəlb edirsiniz. Bu ümumiyyətlə tək maşınlara aid deyil. Siz məsəl üçün arzu da təsdiqləyir, özü də bax bu velosiped haqqında çox oxuyub ki, siz daha çox nə qədər şəhərdə velosiped infrastrukturu yaradırsınızsa, o qədər siz daha çox velosipedçi şəhərdə görə bilərsiniz. Bizim yol hərəkət haqqında qanun 8-ci maddəsi təhlükəsizliyi hesabına buraxılış qabiliyyətinin artırılması qadağandır. Bəli, bəli, digər məqsədlərə görə tətbiq edilməsi. Digər məqsədlərdə, yəni ki, yol hərəkətinin təhlükəsizliyinə görə burada ictimai nəsə yaşa obyekti yaradılması, bu nəinki yazılıb ki, tövsiyə edilmir, qəbul edilməsi, dəqiq yazılıb ki, qadağandır. Mən arzu biz artıq danışdıq ki, konkret olaraq burada avtomobil hərəkəti, bax şimali giriş olduğundan maşınlar hərəkəti çoxdur. Yeni o vaxt yeni qovşağın tikilməsi problemi həll eləmədi. İndi qalq belə biraz konkret olaraq konkret misallarda deyək ki, bəs problem nədədir? Burada o vaxtda Bakı Nəqliyyat Agentliyi layihə verdi, yaxşı layihə idi, yəni burada svetofor falan qoyuldu, amma yenə də mənə elə gəlir ki, burada bu qədər böyük bir dairədə hansısa bir sadə bir təkliflə həll eləmək olmaz bunu. Mənə olsa mən çox vaxt edib söküb yenidən layihələdirəlim. Biz sən paylaşımlar edəndə Avropa nümunəsi göstərəndə bəziləri deyir ki, bura Avropadır, burada bulçoxdur. Gəlin danışaq keçmiş postsovet məkanından. Yəni bizim bu 20 yanvar dairəsinə oxşayan dairələr bütün demək olar Pribaltika ölkələrinin çıxmaq şərti ilə o gigantomaniya ölkələrdə var. Misal üçün var böyük milyonluq şəhərlərində, Minsk şəhərində və bizə Belarus. Belə deyək, temperamentindən bizim yanaşmaya çox yaxın olan Özbəkistanda, Daşkənddə. Hə, 100%. Yəni orada da yəni şəkillərinizi baxdıq görürsüz. Bəli, var. Amma Daşkənddə bizi çox məni çox araşdırma zamanı çox təəccübləndirib. Onlar bu yol layihələrinin, yol ötürücülərinin tətbiq etməzdən əvvəl onlar bizdəki səhifi çalışıblar buraxmasınlar və urbanistləri dəvət edirlər ki, bu yol ayrıcılarının düzgün nizamlanmasını urbanistlərin də fikrini bildiriblər. Və amma yenə bu son illər baş verib. Bəli, son illər baş veribdi. Son illər baş veribdi. Onlar da araşdırmada görürlər ki, yəni belə böyük ərazidə böyük bir asfaltlanmış ərazi var. Sürücülər xaotik hərəkət edirlər. Diqqət yetirsəz, şəxsi nəqliyyat vasitəsinin istifadəçiləri özlərinə yer tapa bilmirlər. Burada birinci problem başlayır. Yolda bu hərəkət zolaqlarının düzgün təşkil edilməməsində. Yəni 4 zolaq gəlir 3 zolağa və yaxud da 4 zolaqdır, burada 5 zolaqdır. Yəni boş yer olduqca o digəri özü-özlə nəqliyyat vasitəsi istifadəçiləri görür ki, sağından keçir, solundan keçir və konflikt nöqtələr yaranır. Sovet vaxtında buranı layihələndirilən dedilər ki, gəlin biz burada nə bilim bir 200 metrli böyük bir kruq tikək. Biz gələcək nəsillər bizə çox sağ ol deyəcək. Xeyr, sizə heç kim çox sağ ol demir belə şeylərə görə. Nişan qoyulubdu dayanma durma qadağandır. Amma burada dayanma qadağandır nişanı qoyulsaydı daha məqsədə uyğun olardı. Çünki ora metronun girişi var. Məqsədə uyğun sayıram ki, insanların burada sərnişin düşürtməsinə imkan vermək, şərait yaratmaq lazımdır. Bu həmçinin də yəni bu abidənin arxasını park kimi gələcəyə planlaşdırsalar və yaxud nəsə layihələndirsələr. Amma burada belə deyim də, sən sərnişin düşürdüb, sərnişin hara gedəcək? Orada metronun girişi var. Metro girişi var. Yəni Müzəffər 80 kəsdən gələnlər, tutaq ki, taksi də oradan gəlir. Bəli. Müştəri deyir ki, məni 20 yanvar metrosunun yanına düşür. Yəni oradan gələnlər necə yəni, piyada üçün oradan yolu çox çətinləşdirmişik. Baxın, bu çərçivələrin qoyulması yenə də qarşısını almır. İnsan axını var. Bu insan axını da yönəltmək lazımdır. Şəhər salmada da insan axını qadağalarla yox, cəlbediciliklə yönəldirlər. Yəni onun üçün rahat şərait və təhlükəsiz və rahat şərait yaratmaqla. Yəni çərçivə qoymaqla, ondan sonra hər hansısa yolu uzatmaqla. Məhəccər deyirsən, hər halda. Bəli, bəli. Bunları məhəccərləri quraşdırmaqla biz görürsünüz ki, heç bir effekti yaranmayıbdır. Yəni piyadalar necə xaotik gəzirlərsə, elə də gəzirlər. Dayanma durma qadağandırsa, biz bu ərazini genişləndirə bilərdik. Yəni demək olar ki, bu abidənin qarşısında kiçik balaza bir meydan yəni yaranır. Yəni bura artıq olsun deyəsən ki, əgər o konkret olaraq qadağan ediblərsə, bax bu adacığı əgər belə deyim, istifadə olunmursa, elə şəkilini genişləndirmək olardı. Bu ərazidə olanlar görüb ki, insanlar hərəkət edəndə yolun hərəkət hissəsinə çıxırlar. Bunun da səbəbi var.
vaxtilə geniş olmuş səki artıq tikilibdi, yaşa obyektləri tikilibdi burada. Bura hamısı zəbt olundu. Bura hamısı səki idi. Bura hamısı bəli. Bunu Dilqəm də mənə demişdi. Bax həmin orada hansı tip müəssisə var? Bəli. Və burada bax bu hamısı bax təsəvvür etsiniz bax bu bax buradan hansı bax bu 20-30 metr bu hamısı səki olub. Bax burada düz sona qədər hətta yaşıllıq da olubdu burada. Bax Arzu dediyim kimi bu 20 yanvar dairəsində ki sürücülər, xüsusilə piyadalar üçün çox narahatdır. Bunun ən bariz nümunəsi elə bax bu yolu keçmək üçün yalnız yeraltı piyada keçidlərinin nəzərdə tutulmasıdır. Mən hətta deyərdim ki, söhbət yeraltı piyada keçidlərindən gedmir. Söhbət odur ki, mən dedim ki, burada 20 yanvar metro stansiyası var və sizə deyirlər ki, siz bax hətta qısa yolu belə mütləq keçmək üçün metroya düşməlisən. Yəni mən də demişəm artıq dəfələrdə gir videolarda ki, yeraltı yerüstü piyada keçidlərinin olması yaxşı bir hal deyil, çünki onlar insanları qayda pozmağı sövq eləyir. Və qeyd etdiyimiz Daşkənd nümunəsi var. Orada hətta dəqiq ünvanını da deyək, Nəvai prospekti var və Xalqlar dostluğu. Bu Daşkənddə də var. Bəli. Yəni mən biliyorum ki, Almatı şəhərində, yəni Qazaxıstan şəhərində. Yox, Özbəkistanda da, Daşkənddə də. Hətta Özbəkistanda yeraltı yerüstü piyada keçidlərindən deyirsən ki, artıq imtina edirlər. İmtina edirlər, layihələndiriblər. İndi reallaşması nə qədər olacaq? Yəni, amma bəyənilibdir, demək olar ki, də təsdiq olunub. Əgər Özbəkistan da bunu eləyirsə, Qazaxıstan da bunu eləyirsə, nəyə görə biz eləyə bilmərik? Burada hansısa bir siyasi iradə var da, mən belə başa düşürəm ki, yenə də mən burada Bakı Nəqliyyat Agentliyinin, belə deyim də, bir nümunəsini də göstərmək istəyirəm ki, həqiqətən yəni onlar, yenə deyim ki, söhbət onların sırf tərifləndirilənə gedmirlər. Yəni, ümumiyyətlə, onların yanaşmasından, çünki mən bütün dövlət qurumlarının sıx əlaqədə oluram və yalnız onlarda konkret olaraq bir yanaşma var ki, bəli, biz yeraltı yerüstü piyada keçidlərindən imtina eləməliyik. Hazır svetoforlar var, hazır adacıqlar da var. Bir dənə burada zebra çəkməyə qalır ki, insanlar rahat yolu keçsin. Deməli, Arzu, bizim prinsip, əgər biz məsuliyyətli bir piyada olmaq istəyiriksə, biz əslində tam qaydalara riayət etmək istəyiriksə, mən belə başa düşürəm ki, bax bu iki zolaq o tərəfə, iki zolaq bu tərəfini keçmək üçün biz gedib metroya düşməliyik. Niyə düşək də? Yəni yolun bu tərəfində də mən həmin sən dediyin adacıqları görürəm. Bax, nişanlanma ilə olan adacıqları. Burada ümumiyyətlə görsən bir zolaq eləyiblər. Düzdür, indi böyük bir tıxac yoxdur deyə hələ ki normal bir hərəkət var. Düzdür, burada adacığın üstündə saxlayanlar var. Amma ümumi olaraq mən belə başa düşürəm ki, burada da yenə də istəyiblər ki, necəsi nizamlansınlar. Mən əminəm ki, bax burada tıxac zamanı vəziyyət heç də belə bu qədər, hətta bu dərəcədə səliqəli deyil, yox? Diqqət yetirsə, əlbəttə, Anar, bax, fiziki olaraq yönəldici təhlükəsizlik adacığı deyilir də bu. Yönəldici təhlükəsizlik adacığı fiziki... Bu fiziki deyil, bu nişanlanmışdır. Bəli, bu nişanlanmışdır. Biz indi həftənin belə, bazar gününü nəzərə alsaq, çox olanda bu adacığa diqqət yetirən sürücü yoxdur. Və əlbəttə ki, xaotik mənzərə yaranır. Amma hal-hazırda sən deyən hələ sıxlıq yox deyənə sürücülər çalışırlar ki, riayət eləsinlər. Gör neçə maşın dayanır? 1, 2, 3, 4, 5, 6, 7. Düzünə gedən zolaq bir zolaqdır burada. Burada sürücülər dəqiq bilmirlər ki, hansı zolağı tutsunlar ki, gəlib bu zolağa keçə bilsin. Arzu, hətta bax, səninlə bir intizamlı bir piyada olaraq istəyirik piyada keçinə düşmək. Bax, gəlirik bu səkinlə. Buyur, burada səki yoxdur. Səki qutardı, çıxmalıyıq yola. Çıxmalıyıq yola ki, metroya düşək. Yenə də bax, burada həmin 20 yanvar metrosunun piyada keçidi. Yenə də burada heç bir pandus nəzərdə tutulmayıb. Dostlar, hal-hazırda bax piyada keçidindəyik. Burada yeraltı piyada keçidinin keçidlərinin ümumiyyətlə başqa bir böyük bir ciddi problemi var ki, tutaq ki, sən necəsə bura düşsünsə, burada naviqasiya çox çətindir. Biz məsələn oradan gəldik, düzdür burada dükanlar, planlar var. Bu ikinci məsələdir. Yəni ticarətin əleyhinə çıxışını eləyən deyilik. Amma ümumi olaraq deyim ki, bax metro ilə piyada keçidlərində, bax xüsusilə bax bunun nümunəsində böyük bir
problem navigasiyadır. Bax biz buradan düşdük, biz yazılı bir ki məsəl üçün velosiped tərəfə hara çıxmalısan. Bizdə bəzi yerlərdə var, xüsusilə şəhər mərkəzində. Ya burada var, metrodan çıxan kimi var, metrodan çıxan kimi yönləndirici var. Amma biz metroya çıxmasa biz piyada keçidini bunu istifadə eləyirsə çox çaşbaş qalmış burada. Çatışmazlıq var ki, yerüstü piyada ki, yeraltı piyada keçidində xüsusilə. Çünki sən ora girirsən, hətta orada tutaq ki də hərçə navigatorlar falan var. Sən şəhərlə kontakt itirirsən. Hə, yəni faktiki olaraq yəni insan öyrəş belə çıxmasın. Suçuval kimi girsən yerin altına və hardan çıxacaqsın, harada deşik tapdım, çıxdım da belə türkün məsələdə. Bu biraz, yenə deyim ki, insan yönümlü şəhər yanaşmasına tam olaraq bir zid olan bir məsələdir. Amma Arzu, sənə başqa bir söz soruşmaq istəyirəm. Bax, biz hal-hazırda deyim ki, Velotek tərəfdəyik. Bax, şəhərə oradan da giriş, şəhərdən giriş oradandır, çıxış, şimal tərəfə çıxış oradandır. Və burada əslində deyirlər ki, bax, bu arada yaranan sıxlıq, istər iki günləri, istəyir, bax, baza gününə biz bunu çəkirik. Həmişə, çox vaxt, həmişə yox, çox vaxt elə ondan irəli gəlir ki, burada taksi duracağı var. Yəni burada səhvləmişə hətta nişanlama da var, düzülünüb. Taksi duracağı nişanlama. Həmin əksər problemi bu taksilər yaradır. Düzdür, bu taksi problemi tək, belə deyim də, söhbət dayama durmaqdan gedmir. Bu qlobal bir problemdir. Yəni çünki bu həm dediyim kimi də bu həmin taksi sürücüləri bir iş yeri kimi sayılır. Onlara çox sıxmaq istəmirlər. Yəni xüsusilə pandemiyadan sonra bu yarandı ki, bəs çoxsu işini itirdi, taksi kimi işlədi. Yəni yenə deyim, necə ki biz məsəl üçün deyirik ki, biz ticarətə qarşı qətiyyən deyilik. Eyni zamanda biz taksi fəaliyyətinə də qətiyyən deyilik. Burada taksi problemini çox qısa olaraq tam qadağan etmədən necə həll eləmək olar sənin fikrincə? 20 yanvar dairəsində, çünki bəli, tək burada deyil, o, məsəl üçün o Müzəffər Səlsəl küçəsində də orada belə xaotik vəziyyətdə sürücülər, taksi sürücüləri durur. Yəni, bəlkə dünya təcrübəsi bu haqda nəsə deyil? Əlbəttə var. Bax, ana, taksi nişanlanması var idi, pozulubdur və burada da müxtəlif nəqliyyat vasitələri avtomobillərini saxlayıb. Amma bilinmir, bu taksidir və yaxud da ki, nə məqsədlə dayanıbdır. Ümumiyyətlə sərnişin daşın bilinmir, adi sürücüdür, taksidir. Bəlkə aqreqatorla işləyir, heç nişanlanması yoxdur. Baxın, hamı çağırır sərnişinləri. Bir sərnişin ona minəcək, bir sərnişin buna minəcək. Yəni bu adamın da getməyə 3 sərnişini lazımdır. Yəni qayda elə qurulmalıdır ki, sərnişinlər bir nöqtədən minsin. Yəni dünya təcrübəsində də bu var. Böyük şəhərlərdə də var. Yəni sən gedib o axırıncı taksi görürsən boşluğu, hətta belə deyək, təmizdir, xoşuna gəlib ona minmək istəsən, o taksi səni qəbul eləməyəcək. Və yaxud da marşrut ki, qabaqda var, o dolmalıdır, o getməlidir, ondan sonra mən getməliyəm. Biz deyirəm, hətta biz buranın misalını göstərəm, amma şimdi Bakıda elə məsəl üçün aeroportu götürsək, mən səhvləmişək, o düzdür, bahalı bir taksi olsa belə, o qırmızı badımcan deyilir, o taksilər. Hətta onlar öz növbəsini saxlayırlar. Dostlar, Arzu bu qədər danışdı bu taksi fəaliyyətinə, bu necə olmalıdır, nişanlama necə olmalıdır, cərimə mexanizmi necə olmalıdır. Lakin çox düzgün hesab elədim ki, mən taksi sürücünün özündən də soruşum, bir dənə taksi sürücüsü tapım, onun özündən də soruşum. O həmin, bax bu taksi problemini, 20 yanvarda taksi problemini nədə görür və çıxış yollarını nədə görür, onun fikri bizim üçün çox maraqlı oldu. Gedək birinlə də biz danışaq. Onu biz getdik Nəqliyyat Nazirliyinə, bina olan vaxtda getdik 10 nəfər hardasa yazılı şəkildə müraciət elədik, müraciətimizə baxdılar, sağ olsunlar. Gəldilər, taksi xətti çəkdilər, yazdılar ora, taksi rahat dururdu, bir problem yox idi. Nə bilim, üstündən bir il keçdi təxminən, bir ildən sonra gəldilər, ləğv elədilər, götürdülər, znak qoydular. İndi də qayalar düşürlər aşağıdan, bravodan. Gəlirlər çəkə-çəkə, 40 manat. Çəkə-çəkə, adama 40 manat çəksələr, 40 manat. Elə olur 20 manat, baxır da dayanma, durma, indi sərişin daşıma, baxır nə olur da. Yəni, çəkirlər esnədə, sonra da kriz sür çıxartdırdı, dayanmadırdı. Yəni, biz bir yer olmalıdır ki, biz işləyək. Cəmaat da bura öyrəşib, metrodan çıxan öyrəşib. 11-12 ildir mən buradayım, 11-12 ildir mən belə işləmişim. Yəni, səlqəli şəkildə dayanıb yığırıq. İndi qaya gələndə qaya ilə sıçamışıq olur. Düşürlər dağımıza, qovurlar, fırına düşüb təzdən, aşağıda gözdürük yoxdursa təzdən gəlib dayanmır. Yəni, belə olmaz da, indi biz də çörək qazanmağa çıxmışıq. Yəni, cəmaatda da bizim inanın ki, maşınlar olmasa, buranın maşınları olmasa, bütün cəmaat qalar burada. İnandırım ki, bir də görürsən maşın oldu, propka olur. Yəni, burada bəlkə də yalan olmasın bir 3000 adam olur. Tökülür, qalır yolda. Yəni, elə vəziyyətə düşür də, indi elə arada elə vəziyyətlər olur. İndi dərslər açılıb, yəni o həmin vəziyyətlər yenə gələcək.
dünyada belə bir şey var ki, uzağa getmirəm, Türkiyədə dolmuş deyirlər də. İndi bilmirəm olmuşsuz, olmamışsınız, belə marşlar gedir. Onlarda heç olmasa bir nişanlama var. Ki, misal üçün, sərnişin çıxanda, siz gedirsiniz Sumqayıta saray yolu ilə. Biri var düz gedir, Ceyranbatan yolu ilə. Yəni, o nişanlamalar da sizin taksilərə şərt qoyurlar ki, sənin lisenziyan var, nə bilim, fərqlənmə nişanın var, bir də bu marşruta bu nişanlamanı qoy. Yəni, qışqırmaq, çağırmaq lazım deyil də. Sərnişin yaxınlaşanda görür ki, və ardıcılığı da elə qurursunuz ki, biri saray yolundan gedir, növbəti Ceyranbatan yolundan gedir. Yəni, insan artıq öz seçimini eləyir də. Bu xaotiklik yaranmır. Artıq hətta, belə deyim də, ən aksiv, ən agresiv sürücülər belə deyirlər ki, dayama durma qaydasına görə cəriməni artırmaq lazımdır. Bu cərimə 20 manatdır da cəmi. Öncədən ödəyəndə 18 manatdır. Yəni, sən gəlirsən, kimisə ikinci cərgədə yolunu kəsirsən, deyirsən və bu sənin üçün cəmi 20 manata başa gəlir, 18 manata başa gəlir. Yəni, hətta deyirlər ki, yenə deyirəm ki, obyektiv olan odur ki, çox vaxt deyirlər ki, cərimə artmalıdır. Başqa, bax, bu problemin həlli nədir? Yenə də bunu ona bağlayaq ki, bu nə bilim, mentalitetdir, millətdir, mənə elə gəlir ki, elə deyil. Xeyr, əlbəttə ki, elə deyil. Yəni, bir də bir çox adamlar deyir ki, çoxlu parking yerləri təşkil edək. Yəni, parking çox olsa, parking yerləri çox olsa, bu xaos olmayacaq. Amma bu da yanlış yanaşmadır. Şəhər mərkəzində, əsasən şəhərin girəcək yerlərində, bu çox məhdud sayda olur parking, amma parkingi məhdud eləməklə nəqliyyat axınının müntəzəmliyini tənzimləyirsən. Ona görə də yanaşma da dəyişilməlidir və təəssüf olsun ki, bir çox bizim mediada bu fikir təbliğ olunur. Mənim maşınım varsa, mənə yer ayrılmalıdır. Bu elə bir yanaşma yoxdur. Heç bir dünya inkişaf etmiş, harada ki, nizamlanan nəqliyyat sistemi var. Sırf ondan başlanıb ki, parkingin idarə edilməsi və hətta burada bir mühüm məqam var, yəni gedək, götürək bunu şəhər idarə etmə sisteminə. Çünki baxın, bizdə ictimai nəqliyyatın maliyyələşməsində problemlər yaranıbdır. Amma ümumi bir qurum yaranılsa, bu institusional problemlər həll olunsa, yəni hamıya aydın olsun ki, seçkili mər institutu. Hətta belə deyək, bizdə fəaliyyətdə olan icra hakimiyyəti strukturu da olsa, yəni bu parkinglərdən yığılan gəlir ictimai nəqliyyatın inkişafına yönəlir. Yəni, hökumətin subsidiyasıdır, parkinglərdən yığılan gəlirlər ictimai nəqliyyatın inkişafına yönəlir və ona görə də qiymət artımına yol verilmir. Hətta insanları yayındırmaq üçün, misal üçün, bu Almanya yay mövsümündə tədbiq elədi 3 aylıq 9 avro. 9 avro. 9 avro verirsən və bütün ictimai nəqliyyatdan istifadə edə bilirsən. Yəni, amma o ictimai nəqliyyata baxırsınız ki, Almaniyaya görə o 9 avro çox ucuz puldur. Çox ucuz. Yəni, və orada orada insanların gəlirini belə nəzərə alsa, bir də problem yaranır, tək Bakı şəhərində yox, ümumi mobillik sahəsində ölkəmizdə böyük problem var, regionlarda. Hətta Bakıdan əlavə Azərbaycanın böyük şəhərləri olan Gəncə, Sumqayıtda ictimai nəqliyyatdan bizim böyük problemimiz var. Burada necəsə oldu ki, burada səkilər nisbətən belə dağılmış vəziyyətdə deyil də? Yox, bir məqamda çox gözəldir ki, burada səki asfaltlanmayıb. Yəni, bu yanaşma, daş döşəmələr, tamir döşəmələr yağışlı havalarda su buraxma qabiliyyətini artırır və beləsi səkilərdə... Həm də yayda qızmır. Hə, yayda da qızmır, bəli. Yəni, burada bu səkini daha da genişləndirmək olardı, yaşıllıq zolağı salmaq olardı. Təəssüfər olsun ki, biraz burada da dizaynda belə deyək, daha köbutluğa yol verilibdir. Tuvalet də var, burada 20 yavar dairəsində. Bu çoxdan var. Bilatrek tərəfdə də mən görəm arzu, burada da səki böyük bir parkinqə çevrilib. Bu da yenə sırf bağlanıbdır nəqliyyatın planlaması ilə. Niyə görə? Burada əgər maşını saxlayandırsa, deməli, bu insanların iş yeri bura yaxındır. Demək olar ki, bəlkə də bu ticarət obyektlərinin sahiblərinin avtomobilləri ola bilər. Bəli, 100% əksəriyyəti burada ticarət mərkəzində iş fəaliyyətindən məşğul olanların avtomobilləridir. Bəziləri şəhərin müxtəlif yerlərindən bura gəlirlər iş kimi.
Yəni bu insanlara da ictimai nəqliyyatı, müntəzəmliyi təşkil olunsa, mən inanıram ki, bəli, bir çoxları bu avtomobillə, öz şəxsi nəqliyyat vasitələrindən bura gəlməyəcəkdir. Çünki onun üçün artıq, belə deyək, artıq xərc olacaqdır. Burada həm tıxac problemi var yollarda, həm də ki, gəlib burada lap park elədi rahat, indi axşam bunun iş vaxtı bitəndən sonra buradan çıxmaq böyük bir problemə çevrilir. Ona görə yeni problemin kökü bizə gəlib çıxır ictimai nəqliyyata, parkingin şəhərdə mobilliyin təmin edilməsinə. Şəhərdə mobilliyin təmin olunmasına. Yəni biz buradakı avtomobillərini park edənləri günahlandırmaq istəmirik. Biz burada sadəcə olaraq şəhərdə mobilliyin düzgün təşkil olunmasını, bu təşkilin olunmasında yeni standartların qəbul olunmasına təbliğ edirik ki, yanaşma fərqli olmalıdır. Deməli 20 yanvar dairəsində, nisbətən 20 yanvar dairəsinə gələn bir sıra yollarda eyni zamanda son bir neçə ay ərzində avtobus zolaqları təşkil edilər. Mən mütləq avtobus zolaqlarına aid bir ayrıca bir video vlog çəkəcəm, çünki kompleks olan bir məsələdir, ona daha çox vaxt ayırmaq lazımdır. Amma burada arzu özü tək avtobus zolaqları deyil, yəni arzu özü istəyirəm qısa olaraq desin ki, bax burada bayaq da dedik ki, ictimai nəqliyyat yaxşı olmalıdır, inkişaf etməkdə sürücülər başına imtina eləsin. Amma arzu ümumi olaraq bax həmin ərazidə bax ictimai nəqliyyatın hansı çatışmazlığı var və sən problemini necə görürsən? Problemin həllini necə görürsən? Problemin həlli ümumiyyətlə, əlbəttə, ictimai nəqliyyata investisiyanın ayrılması və onun insanlarımız təbliğ olunmalıdır ki, bu avtobus zolağı burada zəbt edilibdir. Yəni, dayanacağı avtobus girə bilmir. Və müntəzəm olaraq mən burada müşahidə eləmişəm, çünki mən bu ərazidən çox keçirəm da. Yəni, dövlət yol polisi əməkdaşları burada reydlər keçirir. Amma onu görürük ki, yəni yol hərəkətinin təşkilində reyd keçirməklə yəni məhz problem həll olunur. Sistematik yanaşma lazımdır. Bəli, sistematik yanaşma lazımdır və avtobus zolaqlarının da təşkilinə də diqqət yetirmək lazımdır. Onun dizaynına da diqqət yetirmək lazımdır. Bax, avtobus zolağının müddəti yazılıb ki, səhər 7-dən ona qədər, bir də axşam saat 5-dən 8-ə qədər. Amma mən əminəm ki, yəni saat 5-də burada gəlsən, yəni ki, məcəl təxminən ona görə yol nişanlanmasına çox böyük önəm vermək lazımdır ki, yəni sürücülərimiz aydın şəkildə başa düşsün ki, onun yolu hardadır, kimin bu küçə necə paylaşılıbdır. Yəni avtobusun yolu hansıdır, sürücünün yolu hansıdır. İntuitiv olaraq aydın olmalıdır. Bəli, yəni bizdə hərdən yol hərəkəti nişanları dəyişəndə sürücülər deyir ki, "A, mənim xəbərim olmadı." Nə bilim. Yəni mən sürücülərimizi qınamıram, çünki qabaqda yol nişanları var ki, onların qabağını reklam şiltləri bağlayıbdır. Heç işıqfor da görsənmir. Zolaqlar eyni. Yəni burada yenə gəlir ortaya çıxır. Bu böyük problem. Bu böyük problemdir ki, enli zolaq qoyurlar, bir zolaqda iki avtomobil gedir. Amma həmin o əraziləri, həm piyada orada, yəni zolaqların eninə yenidən baxılsa, inandırım sizə, burada parkingə də yer tapılır, avtobus zolağına da yer tapılır, taksi üçün də yer tapılır, hətta velosiped zolağına da yer tapılır. Mən son olaraq da səndən bir çox soruşum, bu qədər bu dairənin problemini işıqlandırır, bəlkə də ki, yardım işıqlandırmadı, çox uzun yorucu olmasın deyə. Amma mən ümumi olaraq deyirəm ki, bəli, sən demişsən, haradasa adacıq qoymaq lazımdır, haradasa yerüstü piyada, eyni səviyyəli piyada keçid təşkil etmək lazımdır. Amma ümumi olaraq, belə deyim, sənin vizyonun nədir? Tutaq ki, biz bayaq da dediyimiz kimi deyəcəyik ki, məsəl üçün 10 ildən sonra burada tamamilə başqa cür olacaq. Ümumi olaraq sən bu 20 yanvar dairəsini, ondan sonraki hissəni, ondan əvvəlki hissəni ümumi olaraq necə görürsən çıxış yolunu və 10 ildən sonra səncə bura necə olacaq? İlkin yanaşma, yəni prinsipal yanaşma bu olmalıdır ki, bizdə əsas diqqət insanların hərəkətinə yönəlməlidir. Yəni insanlarımız necə hərəkət edir? Yəni şəhərin mobillik problemi bəli, buna köklənməlidir. Ondan sonra nizamlama, burada da bu taksi fəaliyyətində məşğul olan bizim vətəndaşlarımızın, indi biz qeyri-legal olar olmayaraq onun fərqinə varmadan burada həmin istiqamətə fəaliyyət göstərən nəqliyyat vasitələri üçün, yəni sərnin daşıma ilə fəaliyyət göstərən nəqliyyat vasitələri üçün şərait yaradılmalıdır. Orada yəni onları da cəlb eləmək olar, onlar üçün şərait, yəni taksi duracağı təyin olunmalıdır. O taksi duracağında digər
nəqliyyat vasitələrinin park edilməsinin qarşısı alınmalıdır. Onlara qarşı da cərimə tətbiq olunmalıdır ki, taksi fəaliyyətinə məşğul olan bizim vətəndaşlarımız əmin olsunlar ki, dövlət də onlar üçün maraqlanır, onların yer ayrılmasında maraqlıdır və onların yerindən təmin edir. Bu qədər dostlar, indi mütləq istəyərdim ki, şəhərlərdə oxuyam, sizin çıxış yollarınız nədir, sizin təklifləriniz nədir, siz buradan keçirsiniz, keçəndə hansı belində işli hissiyatlar keçirsiniz, istər həssir çətinliklər üzəsiniz, istər piyada olaraq ya da ki sürücü olaraq fərq eləməz. Bu qədər, mən də sizə növbəti videolarda görüşənədək, bəlkə də növbəti videoda azınlı olacaq. Maraqlısa yazın, mütləq sizinlə görüşəlim. Sağ olun dostlar. Sağ olun, uğurlar.